Bəli, gözlənilən nəticə özünü doğrultmadı. Yəni, Türkiyə tam qapanma sistemini tətbiq etdikdə gözlənilən hədəf o idi ki, Türkiyədə gündəlik koronavirusa yoluxma sayı 5000-dən aşağı enəcək. Lakin bu gözlənti özünü doğrultmadı və gündəlik bu virusa yoluxma sayı 11000-dən hələ ki aşağı düşməyib. Məhz buna görə də Türkiyə tam qapanmanın bittiği gün, yani 17 May saat 05:00'dan sonra normallaşmaya doğru gelecekti. Lakin bu baş vermedi. 17 May tarihinden itibaren iyun ayının 1'ine kadar evvelceden de Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın anons ettiği kimi iyunun 1'ine kadar merhaleli şekilde Türkiye normal hayata geri dönebilecek. Bu mərhələli şəkildə normallaşma necə olacaq? Bununla bağlı Türkiyənin Daxili İşlər Nazirliyi bir neçə saat bundan öncə Türkiyə şəhərlərinin valilərinə bir sərəncam göndərdi və həmin o sənəddə, həmin o qərarda bildirilir ki, 17 may tarixindən etibarən Türkiyədə 81 şəhərdə normala dönməklə bağlı mərhələli sistem tətbiq ediləcək. Bu mərhələrdə nələr olacaq? Belə ki, növbəti sərəncama qədər sabahdan, yəni 17 may tarixindən etibarən kafe, restoranlar, idman zalları, üzmə hovuzları bu kimi məkanlar qapalı qalmağa davam eləyəcək. Alışveriş mərkəzlərinin sabahdan etibarən açılması planlaşdırılır, lakin bu alışveriş mərkəzlərində də müəyyən qısıtlamalar, yəni məhdudiyyətlər tətbiq ediləcək. Həmin alışveriş mərkəzlərinə daxil olacaq şəxslərin sayı müəyyən edilmiş sayı keçməməlidir. Heç kodlar yoxlanılacaq, yenə də hər zaman edildiyi kimi. Və bundan başqa onu da vurğulayım ki, kafe və restoranların bağlı qalması az öncə dediyim kimi növbəti sərəncama qədər müəyyən edilib. Bu sərəncam nə zaman veriləcək? Bu da məlum deyil. Çünki gözlənilir ki, əgər bu normal həyata dönüşün ilkin mərhələsində yenidən gündəlik yoluxma sayında artım müşahidə edilərsə, növbəti məhdudiyyətlər yenidən gündəmə gələ bilər. Beləliklə, 17 may tarixindən Türkiyə tam qapanmadan qismi qapanmaya keçir. Bu dönəmdə qapanma müddətində şəhərlər arası səyahət kısıtlaması, yəni məhdudiyyəti də var idi ki, 17 günlük qapanma dönəmində bir şəhərdən digər şəhərə getmək qadağan edilmişdi. Bu istiqamətdə müəyyən yumuşalmalar olacaq. Küçəyə çıxmaq qadağası tətbiq edilməyən saatlarda şəhərlər arası səyahət etmək də mümkün olacaq. Küçəyə çıxmaq qadağasının tətbiq edildiyi saatlarda bundan öncəki müddətdə olduğu kimi tətbiq ediləcək. Axşam saat 21:00-dan səhər saat 5:00-a qədər küçəyə çıxmaq qadağası tətbiq ediləcək yenidən və həftə sonları, yəni şənbə və bazar günləri də küçəyə çıxmaq qadağası qüvvədə qalacaq. Və bağçalar, yəni uşaq bağçaları, eyni zamanda anaokulları deyirlər. İbtidai siniflərdə üz-üzə tədris prosesi ilə də bağlı Türkiyənin Təhsil Nazirliyi bir açıqlama etdi və bildirdi ki, normallaşma dönəmində, yəni 1 iyuna qədər bu sahələrdə üz-üzə təsir, yəni ki, fəaliyyət bərpa ediləcək. Az öncə demişdim, kafe və restoranlar bağlı qalacaq 1 iyun tarixinə qədər, yəni növbəti sərəncama qədər. Bu müddətdə də kafe və restoranlar yalnız gəl al və evlərə xidmət şəklində fəaliyyət göstərə biləcəklər. Dövlət bu dönəmdə də sahibkarların zərərlərini minimuma indirmək üçün dəstək göstərməyə davam edəcək təbii ki, sahibkarlara. Onu da vurğulayım ki, gündəlik yoluxma sayında rəqəm 11000 olaraq hələ ki davam edir bir neçə gündür, lakin ölüm sayında geriləmə müşahidə edilir. Bundan başqa onu da qeyd edelim ki, Türkiyənin Səhiyyə Nazirliyi bir açıqlama etdi və bildirdi ki, ikinci doza vaksinasiya prosesinin həyata keçirildiyi şəxslərin ümumi sayı 23 milyonu ötüb və artıq bilirsiniz ki, Çinlə, Almaniyadan, eyni zamanda da Rusiyadan
peyvəndlərin gəlməsi prosesi davam etdirilir. Türkiyə çalışır ki, yay dönəmində artıq bütünlüklə peyvəndləmə prosesini başa vursun ki, artıq sentyabr ayından etibarən Türkiyədə tam normal həyat bərpa edilsin. Bir neçə gün bundan öncə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da demişdi ki, 1 iyun tarixindən artıq Türkiyədə normal həyata dönmək istiqamətində müəyyən yumuşalmalar tətbiq ediləcək. Ekspertlərə görə isə, yəni bu sahədə mütəxəssislər isə bildirirlər ki, tam normallaşmaya yalnız iyul ayından keçmək mümkün olacaq. Nəyə görə? Çünki 1 iyuna qədər tətbiq ediləcək mərhələli şəkildə normallaşma bundan sonraki dönəmdə də atılacaq addımların planlaşdırılmasını müəyyən etmiş olacaq. Real TV-nin Türkiyə bürosundan Natiq Nailoğlu xəbər verirdi.